Salam Radio 93 FM dinləyiciləri, hər vaxtınız xeyir olsun. Qarşıdakı bir saat ərzində Offside efirdə olacaq. Mən Günay Xəlil, bugün sizinləyəm və studiyada mənimlə Azərbaycanlı MMA döyüşçüsü Vüqar Kərəmovdur. Salam Vüqar, xoş gəlmisiniz, necəsiz? Salam, yaxşıyam, siz yaxşı olasınız. Yaxşı olasınız. Hazırlıqlar necə gedir? Dekabrın sonunda hamı yeni ilə hazırlaşırsa, siz döyüşə hazırlaşırsınız? Hazırlıq yüksək səviyyədə gedir. Yəni hazırlaşırıq, inşallah bayram günü hamını sevindirəcəm olan kimi elə. Dinləyicilərimizə bu məlumatı çatdırım. İl sonunda Rizində Vüqar Kərəmovun döyüşü başlayacaq. Kleber Koyka ilə Braziliyalı döyüşçü ilə qarşılaşacaq. Əslində sizin döyüşünüzü daha erkən görə bilərdik. Fərqli bir rəqibə qarşı təbii ki, Koya Matsushimaya qarşı noyabrın 3-də bir döyüşünüz baş tutmalıydı, lakin təxirə salındı. Sizin zəhərləndiyiniz üçün həmin müddətdə nə baş verdi? O zamanda nə yaşandı? Çox yaxşı hazırlaşmışdım rəqibə qarşı. Rəqib də yaxşı rəqib idi və sadəcə olaraq mən elə bir ki, Bakıdan Yaponiya uçanda bilmədim, Bakıda zəhərləndim yoxsa harasa nəsə bir qida istifadə etmişəm, bilmirəm dəqiq nədən oldu. Amma samolyota gedib çatanda özümü yaxşı hiss eləmədim Yaponiyaya. Və orada həkimlər çağırdılar, elədilər. Doğrudan ki, baxdılar ki, bəs nəsə zəhərlənmişəm nədənsə və döyüşəmə buraxmadılar. Və dedilər ki, yəni belə halda döyüşə çıxmaq olmaz. Yəni icazə vermədilər və mən qayıtdım və özümü müalicə elədim bir həftə ərzində və sonra təklif oldu ki, dekabrın sonuna hazır ola bilərsinizsə, bəs rəqib də var. Dedim, bəli, hazıram və hazırlaşıram indi. Bəs o dönəmdə Rizin rəhbərliyinin, rəsmilərinin reaksiyası necə oldu? Yəni bu idmandır, yəni biz robot deyilik, biz insanıq, hər şey ola bilər idmanda və zəhərlənmək də olar, zədədə almaq olar və ona görə düşünürəm ki, yəni ki bu məndən özümdən asılı olmayan bir şeydir, yəni mən bilə-bilə bunu həyata bu eləmərəm. Olar da ki, yəni yanaşdılar ki, yəni ola bilər, eləyə bilərlər, cərimə eləyə bilərlər. Bu sadəcə olaraq, yəni onların hörmətlə yanaşdılar ki, yəni ki başa düşdülər, mənim halımı doğrudan orada özləri gördülər, yəni onların həkimləri idi, yoxladılar məni. Doğrudan gördülər ki, nəsə qida zəhərlənmişəm, nədənsə bir şey özümü pis eləyirəm deyərəm. Və ilin sonunda qarşılaşacaqsınız Kleber Koyka ilə. Rəqibi analiz etmisiniz, yəqin ki artıq və onu hansı texnikalarda, nədə üstələyəcəyinizi düşünürsünüz? Bu rəqib demək olar ki, mən 5 ildir Rizində vuruşuram. Kleber də 5 ilə yaxın orada vuruşur. Mən ilk elə necə deyim, döyüşlərimdən bizim söhbətimiz gedir ki, biz haçansa qarşılaşacağıq. Və bu nəhayət ki, yəni ki, publikada, Yapon publikası, yəni ki, bunu çoxdan gözləyirdi ki, işte biz çoxdan bir yerdə vuruşaq, yəni bir-birimizlə vuruşaq və o kəmər yiyəsi olub, zaşit eləyib, sonra son döyüşündə elə bir ki, kəməri uduzub. İndi o da bıfşı çempion kimi, mən də yəni keçmiş çempion kimi yəni qarşılayacaq. Məncə döyüş maraqlı olacaq və o da ki, Braziliya döyüşçüsüdür. Onun rəqibinə onun məşq yoldaşına vuruşmuşam mən Robert Satoshi-la, 71 kilogramda. İndi isə öz çəkimdə düşünürəm ki, 66 kiloda özümü yaxşı hiss edirəm və düşünürəm ki, onun bazası grapplerdir, yəni ki, volleybollara üstünlük verir. Mən də ki, onlara qarşı yəni hazırlaşmışam, vaxt müddəti yaxşı idi, Dağıstanda zbor keçmişəm və inşallah ki, yəni o üstələyəcəm, Allahın köməyinə qalib gələcəm. Elə Dağıstanda keçirdiyiniz məşq prosesi barədə danışa bilərik. Ümumiyyətlə, nə vaxtdan getdiniz, nə qədər müddət çəkdi, necə hazırlıq keçdi? 3 həftə qaldım orada, Xəbibin zalına getmişdim və orada 3-cü dəfədə mən gedirəm. Və orada rəqiblər də idmançılar hamı bir tanışıq, yəni ki, onlar da mənə sağ olsun kömək elədilər. Yəni ki, bilirlər rəqibimi də yəni göstərmişdim onlara. Yəni ki, ona uyğun işləyirdilər məndən və düşünürəm ki, orada məşq prosesi çox yaxşı keçdi. Çünki həm necə deyim, səhər axşam məşq, yəni ki, istirahət vaxtında və düşünürəm ki, yaxşı formaya gəldim və indi qalıb bir dənə çəki salmağım, onu inşallah rahat salıb onun kimi yaxşı döyüş göstərəcəm. Koykaya yenidən qayıdacağım. Bu rəqibi Braziliyalıdır. Daha öncə Braziliyalı rəqibiniz sizin də az öncə qeyd elədiyiniz kimi Roberto Satoshi olubdu. Bu iki döyüşçü arasında bir bənzərliklər varmı və ya hansı fərqlər var bir-birlərindən? Bənzərlik eynidir onlarda. İkisi də eyni məktəbdən çıxıb, eyni grappling onlarda, BJJ-dir. Yəni volleybollara üstünlük verirlər. Yəni stoyka necə deyim, udaqlarına çox üstünlük vermirlər. Sot ki, yerə yıxıb necə deyim, voleybola salmaq üçündür. Və ona görə yəni ki, mən Robert Satoshi-la yəni bir dənə səhvlik Yəni ona qarşı yəni hazırlaşmışdım. Prosta müəyyən yerlər var ki, boşluq oldu, səhvlik elədim
və orada voleybol düşdüm və inşallah ki, bu səfər elə bir şey olmaz. Yəni olmayacaq, çünki hazırlaşmaq dönəmində yaxşı hazırlaşmışam və səhvlərim üzərində işləmişəm. İnşallah dekabr 31-i bunu görəcək olan kimi ki, yaxşı olacaq. İndiki halda bu məşq proseslərindən sonra hələ də davam etdirirsiniz. Hansısa texnikanız üzərində, fənd üzərində xüsusilə çalışmısınız və ya gələcəkdə çalışmağı düşünürsünüz? Yox, hər bir idmançı özünü inkişaf elətdirməlidir və biz necə mən də özümü də inkişaf elətdirirəm. Yəni funksionalni nəfəs baxımından, yəni ki, biz 3 raund 5 dəqiqədən tam hazırıq. Necə deyim, fiziki hazırlıq durumumuz yaxşıdır bizim şolla, yəni ki, onun hamısını ideal hazırlaşmışıq və bir də ki, bizim texniki prosesimiz o da ki, üstünə işləmişik. Düzdür, mən əllərimi, necə deyim, əllərim üzərində biraz daha yaxşılaşdırmışam, belə düşünürəm. Çünki o son müddət buna fikir verirəm və bir də ki, grapplingdən zaşita, balyovaları zaşitasın, onlara üstünlük vermişəm. Koikenin baxdım, son 2 döyüşdə məğlub olubdu. Bu onu daha mı asan rəqib eləyir və ya daha mı çətin olacaq ona qalib gəlmək? Belə deyək ki, necə deyim, əgər bir idmançı uduzubsa, son döyüşünü uduzubsa, udmaq istəyir. Yəni bu udmağa da meyllidir. Yəni istəyir. Yəni ki, ona görədir ki, yəni ki, ona uduzubsa, ona baxma olmaz ki, ona zəif rəqib kimi axırıncı döyüş uduzub. Yox, yaxşı idmançılarla vuruşub, uduzub, yəni ki, olan bir şeydir. Ona görə mən yəni baxmıram udub ya uduzub. Prosta mən ona baxıram, onun texnikasına, taktikasına və onu uyğun hazırlaşıram. Və yəni mənim fərqi yoxdur. Yəni son döyüşün ya udub, ya kəmər yiyəsi deyəndə nədir, sayırı və mən hazıram, yəni ki, 100% inşallah ki, tam onu üst eləməyə. Yaxşı, bəs son döyüşü təxirə salınmış döyüşçü nə istəyir? O çox acıdır, yəni ki, qələbə istəyir. Yüksək səviyyədə inşallah. Reklam və musiqi faizlərimiz olacaq. Daha sonra müzakirəmizə qaldığı yerdən davam edəcəyik. Dalğanı dəyişməyin, Salam Radio 93 FM-də qalın. Vüqar, əvvəlki dəqiqələrdə qeyd elədiniz, Dağıstanda məşq prosesini keçmisiniz və daha çox sosial şəbəkələrdə də mən izləyəndə bu detala fikir verirəm ki, mat, xalça tərs su içində olur. Dağıstanda orada hansı qaydalar var ki, həbbin zalına daxil olanda artıq onlara mütləq əməl etmək lazımdır? İlk öncə, yəni ki, hər bir zalda, yəni bizim zalda da var, yəni məşq gecikmək olmaz, yəni 3 dəqiqədən artıq, yəni ki, məşq gecikmək olmaz. Yəni kimlərsə orada gecikənlər olur. Yəni müəllim danlayır və sonra yəni ki, hansısa bir səbəb olmalıdır. Yəni ondan sonra buraxırlar zala və yəni ki, elə bir qayda var ki, idmançının yəni ki, titulun asılı olmayaq, yəni haranı çempionat UFC-də vuruşur, ACA-də vuruşur, fərqi olmayadığına görə deyirlər ki, yəni ki, para şlemdə olmalıdır. Yəni sparring şlemdə olmalıdır. Yəni ki, şlem kaska. Aha. Biz o çoxsu yəni ki, Azərbaycanda, yəni ki, bizim zalda da var. Yəni biz əvvəl özümüz də kaskasız yəni taxıb məşq edirdik. Çünki deyirdik ki, biz kaska geymək istəmirik və oran müəllimləri yəni qəti yəni ki, qoymurlar ki, kaskasız yəni ki, sparring eləmək, döyüş zalda eləmək olmaz. Və budur, yəni ki, bir dənə gözümün qabağında, yəni ki, bir dənə ACA-nin köhnə çempionu var idi, Rusiyada 61-də vuruşurdu, yaxşıdır, idmançıdır, yəni o gəlmiş kaskası, demiş ki, bəs yadından çıxıb kaska qalıb, dikəş, ged onda quruş vur. Yəni onu məşqə buraxmadı, yəni onu gözümlə gördüm və sonra əlcəklər, yəni ki, boks əlcəyi, yəni 14-dür, yəni ki, ən az 14-dür olmalıdır, 16-lıq böyük olmalıdır, yəni balaca icazə vermir, yəni ki, ayrı balaca əlcəklər günü ayrıdır, amma boks əlcəyinin günləri böyük olmalıdır. Yəni bunların da öz qaydaları hamısı riayət edir buna və necə deyim, yəni ki, orada başqa, yəni ki, nəsə deyim, artıq bir şey yoxdur, amma eyni standartlar, yəni bizdə necə var Azərbaycanda, prosta bir dənə adi kaskadır, yəni ki, onda icazə yoxdur. Bir də ki, balaca əlcəklər, boks əlcəyi ilə yəni böyük olsun, 16-lıq, 18-lik olsun. Və bunlar da və müəllimləri də çox ciddidir, yəni ki, onların yəni ki, bu necə deyim, saçları mən baxıram, bir dənə orada uzun saç idi, bir dənə mən idim. Çünki bunun həbbin atası qoyub bunu, hamı saçları qısa olmalıdır, yəni ki, necə deyim, belə çox şeylər axşam 11-dən sonra kimsə harda gördü, yəni zalda gəlib deyirlər ki, bəs falan kəsi biz görmüşük, hansısa kafeində oturub 12-nin yarısı, o həmin o sabah üçün cərgə çıxarıb danlayırlar, yəni sən necə professional idmançısan ki, 12-nin yarısı yəni yatmamışsın, çöldə səni görüblər, yəni belə bir şeylər. Yəni idmançı bəs birdən bu danlamanı qəbul etməsə, heç qəbul etməyən var? Yox, hamısı qəbul. Yəni ki, bunu qəbul eləməyən necə deyim, o zala gələ bilməz. Yəni oradan Dağıstanda, yəni ki, çox idmançılar var ki, məndən soruşursan o zala necə gəlib düşmüsən, yəni ki, kim səni salıb ora. Yəni Dağıstanın özündə, yəni ki, yaxşı idmançılar var ki, asla ki, özləri ora düşə bilmir. Yəni orada bir
60 nəfər 50-60 nəfər də orada məşqlər eləyir və çoxsuz bura gəlmək istəyənlər də ki, yəni onları qəbulləmir. Yəni baxırlar sənin titlun olmalıdır. Yəni sən necə deyim, yaxşı idmançı olmalısan ki, yəni ki, peşəkar olmalısan. Gəlib burada kiməsə, yəni ki, bilmədən zədə verməyəsən ya da kimisə məşqini pozmayasan. Yəni lübitellər üçün deyil, lübitellər orada götürmürlər. Sırf professionallar götürürlər. Orada sizin ən çox çətinə salan bir məşq hissəsi olubmu? Məşq anı olubmu ki, bu işi görəndə həmişə yorulmusunuz? Məşqlər bir dəfə oldu. Bəli, biz elə bir ki, məşq necə elədim, güləşdik, su içində idi, yorğunçuluq və o məşq bitirdi və məşq qutaranda bəs müəllimdir ki, plankada dayanmalı. Planka yəqin bilirsiniz, belə jim üzərində dayanırsan, düz dayanırsan, dözməlisən. Və həmişə biz 5 dəqiqə dayanırdıq, jimlə bir yerdə, jim eləyirdi 5 dəqiqə dayanırdıq. Bu normal idi. Yəni bu elə gözləyirdi. Sonra dedi ki, son axırıncı bir nəfərə qalana kimi. Bu onda necə mən də Azərbaycandan gəlmişəm deyə məcbur idim orada dözməyə. 20 dəqiqə dözdüm. Yəni jim vururduq, çaxlayırdıq. Məndən daha su gedirdi, halım zadım zəifləmişdi. Daha harası axıra yaxın bir 5-4 nəfər qalmışdıq. Onda necə mən deyəsən 5-ci yer tutdum orada. 60 nəfər içində 5-ci yer tutdum və orada mən çıxdım və o pislər 23 dəqiqə qaldılar. Halbuki ki, Planka bir də Dağıstanın uşağı oldu, 60 kiloda. Cavan oğlan idi. Bir də o ağır gəlmişdi mənə orası. Belə bir deyim də var ki, Dağıstanlılarla bağlı bu məsələdə danışacağam, daha sonra yekunlaşdıracağam, keçəcək digər mövzulara. Belə bir deyim də var ki, İslamın sözdür bu, Dağıstana göndərməyə lazımdır uşağı, 3 illiyinə və unutmaq lazımdır. Orada elə 3 illiyinə unudulmuş uşaqlardan hansı kimlərsə var idimi? Ya mən razıyam. Peşəkar idmançılardan savayı. Mən buna razıyam. Mən orada elə bir ki, axşam biz məşqlərə gedəndə orada balaca uşaqlar da gəlirlər. Yəni balaca uşaqlara baxırsan ki, yəni ki, necə ya bizim öz qrupamızda, bizim elə ki, biz məşq etdiyimiz yerdə biz adi hamama gedəndə, duşa gedəndə gözləyirlər ki, mən onlardan yaşımı soruşurlar, deyirəm ki, belə yaşımda sən kes qabağa, yəni ki, yaşı hörmət edirlər. Yəni ki, mən keçim oturum qıraqda, yəni gəl məni görüşürlər. Yəni ki, bunlarda bu qayda qanun var. Yəni ki, mən harasa uzaqda olum, yəni gəlib məni görüşəcəklər. Çünki baxırlar ki, yəni ki, yaşı bunlar hörmət edirlər, yəni ki. Sonra necə tərbiyə İslam düz deyir. Yəni ki, orada uşaqların tərbiyəsi balaca 5 yaşlı uşaqları qoyurlar. Yəni cin kimidirlər. Yəni mən baxıram, zal yəni ki, balaca bir zalda 100 nəfər adam var. Yəni bunların hamısı balaca uşaqlardır. 7 yaş, 8 yaş, 5 yaşlılar da var. Yəni ki, bunlar bu atmosferdə böyüyüb, yəni doğrudan bunlar tərbiyə görəcəklər. Çünki hamısı necə deyim, müəllim bir dənə söz deyən ki, hamı cərgəni düzlürlər. Yəni bunlar uşaqlardan yəni bu tərbiyəni görürlərsə, götürəcəklərsə, düşünürəm ki, bunların gələcəyi yaxşı olmalıdır. UFC-yə keçid eləsək, orada bəyənməyənlər çoxdur. Dağıstanın döyüş stillərini, xüsusilə Dağıstanlıların. Lakin çempionları var. İslam Maxachev çempionlarıdır. Siz bəs necə fikirləşirsiniz? Maraqlıdır döyüşü izləmək, ümumiyyətlə Dağıstanlıları kənarlaşdırmalarını istəyənlər də var UFC kimi döyüşlərdən. Siz buna necə münasibət göstərirsiniz? Yox, çox pis, çünki elə bir şey ola bilməz. Yəni bir insan çıxıb udursa, yəni bu niyə kənarlaşdı? Bu necə deyim sizə, bu şou deyil ki, çıxıb nəsə bir gedib ya da ki boks bu stillə ki, yəni əllərdə əl-ayaq döyüşü olsun. Yəni ki, gedin onda boksa baxın, gedin onda kickboksa baxın. Yəni sən MMA gəlmisənsə bu insan güləşi ilə udursa, yəni Xəbbin Ozuq güləşi ilə udursa, yəni bu çıxır qalib gəlir və udur. Yəni ki, mən onunla çox narazıyam, çünki elə bir şey ola bilməz. Yəni hər bir insanın öz stixiyası var, öz güclü bir tərəfi var, aslında ki, qalib gələ bilər. Yəni ki, indi Xəbbin özü getsin McGregorla o vaxt boks desəydi, udacaqdı, aydın məsələdir. Yəni bunu udmaq lazımdır, bu da çıxıb güləşi udur da. Normal bir şeydir. UFC-də Azərbaycanlıların döyüşləri və xüsusilə 2025-ci ilə bir geri dönüş eləsək, yayda Bakıda keçirilən UFC döyüş gecəsi xüsusilə ölkə gündəmini zəbt elədi. Məncə UFC rəhbərliyi də xüsusi olaraq bəyəndi Bakıda keçirilən döyüşlərə, Azərbaycanlıların çıxışlarını. Daha sonra ötən günlərdə Nazim Sadıqovun döyüşü baş tutdu və Faris Siyama qarşılaşdı və həmin döyüşdən məğlub oldu. Əslində Nazimin döyüşmə tərzi onu biraz çətindir və ona hər an Bakıdakı döyüşdə əgər qalib gəlməyə şans yaradırsa,
bundan sonra dekabrda baş tutacaq döyüşdə məğlubiyyətinə də gətirib çıxarda bilərdi ki, elə bu baş verdi. Və bundan əlavə də Rafael Fiziyevin döyüşü təxirə salındı. Düzdür, qarşıdakı aylarda yenidən döyüşəcək, döyüşə çıxacaq. Lakin onun da döyüşü təxirə salındı, onun döyüşünü də görə bilmədik. Ümumilikdə son döyüşən idmançılarımızdan Nazim Sadıqovun çıxışını necə dəyərləndirərdiniz? Həmin döyüşü izlədinizmi? Döyüşə baxdım və düşünürəm ki, Nazim Sadıqov biraz onu necə deyim, недооценил. Yəni ki, çox şey eləməmişdi, yəni güclü rəqib saymamışdı. Çünki Nazim udduğu uşaq onu udmuşdu. Belə bir şey olmuşdu ki, Nazim kimi boğmuşdu və bu boğulan insan gedib həmin o uşağı udmuşdu. Yəqin mən fikirləşirəm ki, o elə yaxşı baxmamışdı, yəni ki, onu güclü tərəflərin düzgün, necə deyim, bəlkə hazırlaşmamışdı və ona görə uduzdu və biraz stoykada məncə daha yaxşı işləsəydi, yəni ki, bu olsa da bunu, yəni ki, bəyənir stoykada işləməyə. Prosta bunu taktikanı qırmaq lazım idi ki, aranı, məsafəni, çünki bu uzun idi. Görmüşdü, yəni birbaş uzun idi, yəni Nazimlə onun rəqibi. Yəni ki, biraz qırıb, yəni döyüşsəydi, o daha yaxşı bilir. İndi o rəqibi müəllimləri daha yaxşı bilirlər. Prosta mənim düşüncəm ki, onun ancaq yaxın vurub güləşmək lazım idi. Nazimin özü yəni vurub güləşərdi. Yəni ki, bu boğuzunu uduzubsa, yəni ki, mən düşünürəm ki, yəni partiyada daha Nazimin çox udmağa şansı var idi. Azərbaycanlılardan daha bir döyüş baş tutmuşdu. Bəhram Rəcəbzadə ötən aylarda Gloriyada bir döyüşünə çıxdı. Həmin döyüşdə hakimlərin qərarı ilə məğlub oldu və daha sonra isə əlcəklərini elə həmin arenada yerə atdı. Karyerasını bitirdiyini açıqladı. Bir müddətdən sonra bu yaxınlarda karyerasına yenidən kickboxing karyerasına davam edəcəyini qeyd elədi. Bəhramla döyüşünə yəni canlı baxırdım. Yəni barətliydim ki, istəyirdim utsun və bu başa-baş bir döyüş gedirdi açığı. Yəni ki, İndi hakimlər yəni ki, bizim yerli idmançımıza vermədilər, obisinə verdilər və Bəhram da əsəbləşib, yəni ki, etirazını bildirmək üçün, yəni əlcəklərini qoymuşdu yerə. Mən də belə fikirləşirəm ki, yəni bu insanı, bu deyir ki, mənim karyerimdə ikinci dəfə uduzurlar, ikinci baxmamışdım, bu döyüşə baxmışdım. Yəni burada doğrudan da bir başa-baş bir döyüş getmişdi və Azərbaycanlı olduğu üçün gərək biz onların arenasında vuruşuruqsa, biz birbaş ən azı bir üstün olmalıyıq. Çünki eyni qaldığımız, məndə də olub belə bir şey, eyni bərabər qalanda verirlər yerli idmançıya. O hər bir yerdə elədir və ona görə Bəhrama da... Yəni, hakimlərin münasibəti arenalarda fərqli olur. Məncə elə olur. Çünki çox UFC-nin özündə görmüşük, yəni Pyotr Yanla Şonama ilə vuruşmuşdu. Yəni Pyotr Yan udmuşdu, verirlər Şonama ilə Amerikanlıya. Yəni çox olub belə bir şey. Ona görə necə deyim, biz onların evinə gediriksə, biz daha üstün görsənməliyik. Həm də ki, ya nokaut elə bilirsə, nokautla udmalıyıq, ya boğuzunu udmalıyıq. Və Bəhrama da ki, mən də sevindim, çünki onun üçün elə tez idi, o elə parlaq vaxtlar elə indi başlayır. Və inşallah gələcək karyerasında onu uğurlar və inanıram ki, o kəməri yenidən gəlib götürüblər. Bəhram Rəcəbzadə həm Azərbaycanda, həm Türkiyədə bu qızıl qurd şoumenliyinə görə çox sevilir. Ona baxıb, Bəhrama baxıb nə öyrənmək olar? Yəni, Bəhram bizim dostumuzdur. Yəni ki, mən xoşuma gəlir onun özünə aparmağı, yəni danışığı, yəni ki, o şoumenliyi də xoşlayırsa, alınırsa bunda, niyə də eləməsin, yəni bunun özünə yaraşır və ona uğurlar olsun karyerasında. Necə dostumuzdur bizim. Azərbaycanlıdır, yəni bayrağımızı qaldırır, yəni ki, o bizim fəxrdir. Veşimizin əvvəlində də qeyd etdiyimiz kimi, bu ilin axırında Vüqar Kəramov Rizində sonuncu qarşılaşmasına çıxacaq. Yaxşı, bəs bu ümumilikdə Rizində Vüqar Kəramovun son döyüşü mü olacaq, yoxsa 2026-cı ildə də sizi görəcəyik? İnşallah ki, bu əvvəldən demək olmaz. Yəni ki, bu döyüşü vuruşum, ondan sonra bilinəcək. Planlar var və baxa görə, yəni ki, bu döyüşdən çox şey asılıdır. Yəni necə vuruşacağam, necə qalib gələcəm, əsas qalib gəlməkdir və ondan sonra ola bilsin ki, yəni gəlin ərzində, yəni ki, ilk aylarında yox, amma gəlin ərzində ola bilsin dəyişə bilərəm belə. Müqavilə yenilənəcək, yoxsa bir döyüşlük artıq müqaviləniz qalıb Rizində? Yox, mənim son döyüşümdür və ondan sonra baxılacaq, yəni ki, təkliflərə. Yəni alınsa, yəni ki, dəyişəcək başqa bir təşkilata, ya da ki, kontraktı yenilib yenidən kəmər uğrunda vuruşacaq. Keçən verilişimizdə belə bir şey demişdiniz ki, kəmər uğrunda döyüşə çıxmaq istəyirsiniz Rizində və bundan sonra üz tuta bilərsiniz uzaq Amerikaya, okeanın o tayına, UFC-yə gerçəkləşə bilər?
İnşallah, əlbəttə ki, və biz xəyallar ölmür, xəyallar yaşayır. Ona görə də biz xəyallarımızın dalınca gedirik. Verilişimizi Fighting Az adlı bir kanalda da paylaşacağıq və oranın izləyiciləri, döyüş sevərlər, bütün Azərbaycan məncə döyüş sevərlər yığılıblar ora. Bəlkə də gənclər də var. Bəlkə də karyerasını peşəkar olaraq, döyüşçü olaraq davam etdirmək istəyənlər də var. Onlara nə məsləhət görmək istəyərdiniz? Nə deyə bilərsiniz ki, necə başlamalıdırlar? Nədən başlasalar daha yaxşı olar? Baxır neçə yaşı var idi, uşaqdırsa, yəni ki, bunun birinci qoymaq olmaz qaydası deyil ki, yəni bu birinci üzgüçülüyə, gimnastika belə yerlərə qoymaq lazımdır. Sonra hansısa bir cüdoya qoymalı, güləş, belə bir idman növünə qoyub və ondan sonra bununla bərabər harca bir 10 yaşından sonra qoymaq olar qaydası döyüşə. Çünki bu insan bir idmançının bir fundament olmalıdır. Yəni necə çoxsu Çeçenistanda olsun, Dağıstanda olsun, yəni ki, Amerikanın özündə olsun, onlar çoxsu güləşdən, ya da ki, boksdan hansı bir növündən keçirlər, ikili boksdan keçirlər və bu da daha uyğundur ki, yəni ki, lübo bir idmançının bazası olmalıdır. Yəni ki, güləş bazası olsa daha yaxşıdır və qoysunlar bir 10 yaşına kimi güləşsinlər və güləşsin və eyni zamanda qaydası döyüşə qoysunlar və ondan sonra da ki, necə deyim, həm bərabər güləşə də gedə bilər və MMA-ya da gedə bilər. O daha uyğundur. Ya da ki, əlavə məşqlər eləmək olar, yəni ki, grappling yazıla bilər. Yəni bir uşağı mən əvvəl necə deyim, 13 yaşımda, 14 yaşımda 3 dənə məşq edirdim. Yəni ki, qaydası döyüşə gedirdim, güləşirdim, bir də boksa da gedirdim. Yəni bu hamısını necə deyim, planlaşdırırsan, cədvəl kimi qoyursan və gedirsən bunlara və o da perspektiv olacaq, daha uyğun olacaq. Bu yaxınlarda maraqlı bir müsahibə, açıqlama qarşıma çıxmışdı. Ukraynalı dəfələrlə dünya çempionu olmuş boksçu Aleksandr Usik deyib ki, mən əgər idman növümü dəyişsəydim, MMA-yə keçsəydim, UFC-də döyüşsəydim, o zaman John Jones'la qarşılaşmaq istəyərdim. John Jones qarşı-qarşıya Aleksandr Usik kim qalib gələrdi? Sözsüz ki, o kimin evinə gelirsə, o ev yiyəsi qalib gələcək. Əgər John Jones getsə, boks vurursa, əlbəttə ki, Usyk qalib gələcək və Usyk gəlib MMA vurursa, əlbəttə ki, John Jones. Çünki illərin qoyur, yəni ki, bu canın qoyub, yəni ki, bu idmanında bu bilir, yəni ki, bu əl atanda necə ki, güləşəcək və Usykin, yəni ki, gəlib John Jones'la vuruşmağı o ağılsızlıqdır. Yəni ki, hype üçün eləmək olar, amma ki, olacaq 100%, yəni belə bir şey. Siz kiminlə qarşılaşmaq istəyərdiniz məşhur MMA ulduzlarından? Mən mənim öz çəkimdə bir nömrə kimdə onunla inşallah. Yəni ki, bizdə İlya Tapuriyatsa, yox keçib İlya Tapuriya, indi Volkanovskidirsə, əvvəl istəyirdim, yəni ki, məqsəd odur, yəni ki, bəlkə leveldə indi o birinci yeri də gedir, mən 47-də gedirəmsə, yəni böyük bir rəqəm deyil, yəni gəlib çatmaq olar, amma ki, necə deyim, yəni ki, bizim arzumuz odur ki, bir nömrə ilə vuruşmaqdır. Yəni, öz çəkimizin bir nömrəsindən özümüz sınamalıdır. Vüqar, təşəkkürlər. Bugün gəldiyiniz üçün, maraqlı söhbətiniz üçün sizə döyüşünüzdə uğurlar arzulayıram. Bir daha dinləyicilərimiz üçün də xatırladım. İlin sonunda 31 dekabr tarixində Rizində Kleber Koike Vüqar Kərəmov döyüşü başlayacaq. Maraqlı bir qarşılaşma bizi gözləyir və uğurlar arzulayıram sizə. İnşallah qalib gələn tərəf siz olasınız. Bakıya gözəl əhval-ruhiyyə ilə və 2026-cı ilə gözəl əhval-ruhiyyə ilə keçərsiniz. Təşəkkürlər bugün gəldiyiniz üçün. Çox sağ olun, sizə dəvət etdiyiniz üçün təşəkkür edirəm sizə. Bir saat ərzində Ofsaydı dinlədiniz. Sizinlə sabaha qədər sağollaşıram. Sabah saat 3-də Ofsayda düşməyi unutmayın. Özünüzlə müğayət qalın. Hələlik.